Başbey, ne problem var orada? Sağ olun, hörmətli izləyicilər. Bugündən etibarən Azərbaycandakı siyasi məhbuslara həbs olunmuş silsilə verilişlərə başlayırıq. Məqsədimiz Azərbaycanda siyasi baxışlarına görə həbs olunmuş şəxslərə cəmiyyətin diqqətini yönəltməkdir. İqtidar Azərbaycanda siyasi məhbus, vicdan məhbusu olması ilə bağlı fikirləri rədd edir. Yerli və beynəlxalq təşkilatların siyasında isə 200-ə yaxın şəxs var və bu siyahı daim dolur və boşalır. İlk qonaqlarımız Əzizorucovun, jurnalist Əzizorucovun həyat yoldaşı Lami Orucova və vəkil Cavad Cavadovdur. Xoş gördük sizləri. Axşamınız xeyir, xoş gördük. Cavad bəy, ilk sualım sizədir. Siyasi məhbus dedikdə biz nəyi başa düşürük? Bu anlayışın beynəlxalq standartları var mı? Bu məsələ uzun müddət mübahisələri olubdur və belə deyək, hökumət düşərgəsində siyasi məhbus anlayışını ümumiyyətlə rədd edirlər. Amma 13 oktyabr 2012-ci il tarixdə Avropa Şurasının Parlament Assambleyası deməli qətnamə qəbul elədi və bu qətnamədə siyasi məhbuslarla bağlı kriterilər müəyyən elədi və Azərbaycan da Avropa Şurasının üzvü olduğuna görə biz bu üzərimizə götürdüyümüz bu öhdəliklərə uyğun olaraq artıq bu siyasi məhbus anlayışını da qəbul eləməliyik. Bu siyasi məhbus anlayışına dair kriterilərdə həmin qətnamədə açıq-aşkar kriterilər müəyyən olunub və mən bu kriterilərin sadəcə birini, ikisini sadalasam açıq-aşkar müəyyən olunur ki, Azərbaycanda həbsdə olan şəxslərə bu kriterilər nə dərəcədə deməli tətbiq edilir. Misal üçün, saxlanma Avropa İnsan Hüquqları Konvensiyasının və onun protokollarında təsbit olunmuş fundamental təminatlardan biri. Xüsusilə fikir, vicdan, din azadlığı, ifadə, informasiya azadlığı, toplaşma və birləşmə azadlığının pozulması ilə həyata keçirilibsə. Saxlanılma heç bir cinayətlə əlaqəsi olmayan sırf siyasi səbəblərdən həyata keçirilibsə, əgər siyasi səbəblərdən saxlanmanın müddəti və onun şərtləri şəxsin şübhəli və ya təqsirkar hesab edildiyi cinayətdə aydın şəkildə proporsional deyilsə və s. Yəni, bir kriteri müəyyən olunubdur. Mən Əziz Orucovun vəkili olaraq onun həbs edilməmişdən əvvəl, yəni ittiham verilməmişdən əvvəl onun hansı qanunsuzluqlara məruz qalmışdı, onu bir daha xatırlatmaq istəyirəm. Əziz Orucova cinayət iddiamı verilməmişdən əvvəl may ayında o işə getdiyi yerdə həyat yoldaşı ilə birlikdə polislər tərəfindən saxlanılır, polis idarəsinə aparılır. Burada ona hansısa bir güya polisin qanuni tələblərinə tabi olmamayla bağlı inzibati protokol tərtib olunur və məhkəmə aparılaraq ona 30 sutka inzibati həbs verilir. İnzibati həbsin son günündə o prokurorluğa aparılır və burada ona standart qrant ittihamı, yəni ağır cinayətlərin istintaq idarəsində hal-hazır ki, vaxta qədər təəssüflər olsun ki, bu qrantlarla bağlı, qrant cinayət işləri ilə bağlı hal-hazırda həmin cinayət işi də durur və bununla bağlı ona standart deməli, ittiham elan olunub və bundan sonra onun barəsində həbs qəti imkan tədbiri seçilibdir. Bu, Əziz Orucovla bağlı, yəni onun siyasi məhbus hesab olunub-olunmaması ilə bağlı sadəcə olaraq onun ittihamına baxılsa, açıq-aşkar görünər ki,
onun həbsi onun fəaliyyəti ilə bağlıdır. Jurnalist fəaliyyəti ilə və faktiki olaraq hal-hazırda fəaliyyət göstərməyən Qafqaz Media Təhqiqatlar Mərkəzi ilə bağlıdır. Ona ittiham verilir ki, o qanunsuz sahibkarlıqla məşğul olub, qrantlar alıbdır və həmin qrantlar qeydiyyata alınmayıbdır. Yəni, standart ittihamlardır, hansılar ki, Anar Məmmədli, İntiqam Əliyev, Rəsul Cəfərov və digərlərinə verilmişdir və bu ittihamların da böyrünə Cinayət Məcəlləsinin 308.2-ci maddəsi, yəni ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə etmə. Təbii ki, bu maddəni verirlər ki, onu həbs etmək mümkün olsun. Çünki Cinayət Məcəlləsinin 192-ci maddəsi bu az ağır cinayətlər kateqoriyasına aiddir. Və onun həbs olunduqdan sonra artıq Kanal 13-ün ofisində axtarış və götürmə aparılır, bütün avadanlıqlar götürülür və Kanal 13 fəaliyyətini dayandırır. Yəni, onun həbs olunmasının jurnalist fəaliyyəti ilə və əlaqədar olmasını, belə deyək də, istintaq orqanı öz hərəkətləri ilə və verildiyi ittihamla açıq-aşkar sübut eləyir. Bəli, buyurun. Nəsə demək istəyirdiniz, deyəsən, üzr istəyirəm. Cavad bəy, Azərbaycanda bir neçə təşkilat var ki, siyasi məhbusların siyasını hazırlayırlar. Ara sıra həmin təşkilatlar müəyyən məsələlərdə fikir ayrılığının şahidi olmuşuq. Meyallar nədən ibarətdir və bu fikirlər nədən yaranır? Mən bayaq bir daha qeyd elədim. Yəni, Avropa Şurasının Parlament Asambleyasının həmin qətnaməsində kriteriyələr müəyyən olunubdur və həmin kriteriyələrə uyğun olaraq şəxsin siyasi məhbus olub-olmadığını müəyyən etmək mümkündür. Sadəcə olaraq, yəni, şəxsin hökumət inadkar olaraq Azərbaycanda siyasi məhbusların olmadığını bildirir. Amma Azərbaycanda ən azı hökumətin qəbul etdiyi bir siyasi məhbus vardır. Və bu da İlqar Mədovdur. Çünki bunun barəsində Avropa Məhkəməsinin qərarı vardır və Avropa Məhkəməsi 18-ci maddənin, konvensiyanın 18-ci maddəsinin pozulduğunu, bu da onun həbsinin siyasi motivli olduğunu deməli qəbul eləyibdir. Və bizim rəsmlər də həmişə bildirirdilər ki, bizdə siyasi məhbus yoxdur və siyasi kim istəyir Avropa Məhkəməsinə müraciət eləsin. Amma indi Avropa Məhkəməsinin qərarı da var və orada da İlqar Məhəmmədovun siyasi motivli həbsi təsdiq olunubdur. Amma hökumət yenə də Azərbaycanda siyasi məhbusların olmadığını deməli müəyyən eləyir. Açıq şəkildə inadkarcasına bəyan eləyir. Bu işçi qrupları arasında ziddiyyətlər olsa da, lakin Azərbaycanda siyasi məhbus probleminin özünün olması bu qaçılmazdır və təəssüflər olsun ki, biz 2018-ci ilə də bu siyasi məhbus eybi ilə yenə də daxil olduq. Azərbaycanın üzərində bu siyasi məhbus eybi götürülmədi. Halbuki hökumətin əlində geniş imkanlar var idi. İstəyir əf qaydasında, istəyir digər vasitələrlə bu şəxslərin hamısını azad edə bilərdi və bunlar cəzaların çox pis bir hissəsini də çəkmişlər. Təbii ki, bu işçi qrupları arasında hansısa bu siyasi məhbusların siyasını tərtib edən təşkilatlar arasında hansısa fərq ola bilər. Amma bu siyasi Azərbaycanda siyasi məhbus probleminin olmasını inkar eləyə bilməz. Azərbaycanda təəssüflər olsun ki, bu problem ciddi şəkildə vardır. Lamiyyə xanım, sualım sizədir. Sizin həyat yoldaşınızın həbsi barədə məhkəmə qərarı var. Bununla bağlı nə deyə bilərsiniz? Bilirsiniz, mən o məhkəmə qərarını oxuyanda bir xeyli gülmüşəm. Bilirsiniz, niyə? Qərarda bir də yanlışlar var ki, yəni inanılmaz dərəcədə yanlışlıqlar var. Mən bilmirəm, hakim bu qərarı yazarkən, imzalayarkən heç olmasa bir cür də olsun özü oxuyub mu verdiyi qərarı? Bilirsiniz də, məhkəmədə belə bir ifadələr səslənirdi ki, Qafqaz Media Təhqiqatlar Mərkəzinin rəhbəri olaraq Əziz Orucov təqdim edirdilər. Məhkəmə proseslərində belə təqdimat edirdilər Əzizi.
Ancaq bu qərarda açıq aydın yazılıb ki, 2006-cı ildə Qafqaz Media Tədqiqatlar Mərkəzinin rəhbəri Anar Orucov 5-6 nəfərdən ibarət heyət üzvü vardı. Bunu açıq-aşkar hakim yazır və altından imza atır. Digər səhifələrdə isə qeyd edir ki, İctimai Birliyə Anar Orucov və Əziz Orucov qardaşları rəhbərliyə edir. Mən başa düşə bilmirəm, bir İctimai Birliyin iki rəhbəri necə ola bilər? Mən bəlkə başa düşmürəm, alamıram, siz başa düşürsünüzsə, siz mənə izah edin ki, ümumiyyətlə, hər hansı bir qurumun iki rəhbəri ola bilərmi? Ancaq bu qərarda, göstərir ki, sən demə bir qurumun iki rəhbəri ola bilər. Onu görə bilirsiniz, çox mənasız, heç bir əhəmiyyət təşkil eləməyən bir qərardır. Bizim üçün, əziz üçün və təbii ki, cəmiyyət üçün. Çox şeydə absurd qərarlar olduğu kimi, burada da absurd qərarın olduğunu biz görürük. Hakimin bir dediyinə digər dediyi üst-üstə gəlmir. Üst-üstə düşmür. Həqiqətən də boş işləyirləri insanların hətta məhkəmə sisteminə, hakimə olan inanını itirirlər. Və mən sizə əmin edirəm ki, hakim bu verdiyi qərarı heç bir dəfə də olsun özü oxumuyub. Əgər oxusaydı, heç olmasa, belə deyim də, sənətinə hörməksən, deyərdik ki, heç olmasa, burada bu düzəlik şey eləyin, yanlış yazmış. Oxumuyor bu qərarı, əmin olun. Yabırçılıqdır bu. Vahimət xanım, hakimətin nə narahat edirdi ki, kanun üçün susurdu? Mən deməzdim, hakimət kanun üçün susurdu. Yox, kanun üçün susmuyub. Kanal 13 Əziz Bəyin həbsindən sonra qısa bir ara verdi, ancaq sonradan fəaliyyətini davam etdirdi. O ki, qaldı Kanal 13-dən, yəni Kanal 13 nə qorxutdu, hakimiyyətin nə qorxutdu kanalına bağlı. Məsələn, Kanal 13-ün geniş auditoriyası var idi. Bütün, belə deyə, Azərbaycan ictimaiyyətindən çıxan böyük bir auditoriya, bütün dünyaya çıxan bir auditoriya. Və elə bir auditoriya ki, heç bir insanın tək kəlməsini belə kəsmədən, senzuradan keçirmədən onu cəmiyyət edilmişdir. Bizim verilmişlərə qonaqlar gəlirdi. Verilmişlər çəkiləndən sonra bizə deyirlər ki, siz bunu redaktə eləyəcəksiniz də, nəsən yerə, niyəqin heç qarılacaqsınız da. Elə bir şey olabilir. Necə ki, danışmışsınız ekibdə, elə də biz onu verəcəyik. Sonradan materiallar ekrə gedəndən sonra inanın ki, zəngiliyirlər, bu hafta bir təlimlər idi. Burada gəldi bizim ofisdə təşəkkür elədi ki, mən indiyənə qədər dəfələrlə efirlərdə olmuşam və hər bir çıxdığım efiri montaj ediblər, fikirlərimi kəsib doğrayıblar, ancaq yeganə sizin kanaldı ki, tək bir sözüm belə kəsilmədən tam bir şəkildə efirə getdi. Bəlkə də elə bu qorxudurdu. Bəlkə siz yəqin ki, bu qorxudurdu ki, insanlara azad fikirlərini azad ifadə etmə imkanı yaratmışdıq biz. Lamiyyə xanım, siz həyat yoldaşınız Əziz Orucov bəy ilə görüşə bilirsinizmi? Sizə görüş imkanları verirlərmi? Artıq, bəli, görüş imkanları verirlər. Artıq iki dəfədir ki, bizə açıq görüşə şərait yaradırlar. Açıq görüşə bilirik. Hər şey qaydasında da ancaq keçən dəfə görüşlərimizin birində çox qəribə bir nüansı yaxsadıq. Deməli, Əziz bəy dedik ki, Lamiyyə, mən çox qorxuram. Mən bir anlıq duruxdum, dedim, nədən qorxusun, əzizlə baş verib. Dedim, mən burada elə insanlarla söhbət edirəm, ünsiyyətdə oluram, o insanlar məni qorxudur. Çünki hər bir orada yatan insanın hər biri bu cəmiyyətin bir üzvüdür də. Qısa bir epizod. Dedim, burada oğurluq üstündə həbs olunan bir yoldaş var, gündə 5 dəfə namaz qalır, Allah ibadət edir. Bir ondan soruşdum ki, çıxanda nə edəcəksən, Allah qoysa azadlıqda nə işlə məşğul olacaqsan? Həmin qardaş şabında bildirdi ki, heç nə əmşəkli işimlə məşğul olacam, oğurluq eləyəcəm. Mən həqiqətən bu cavabın qarşısına şok oldum, dedim, hə, düz deyirsən, bu cəmiyyətdən qorxmaq lazımdır. İnsan düşdüyü şeydən, belə deyək, hadisələrdən dərs çıxartmır. Bu cəmiyyət həqiqətən, əgər, belə deyək, nizamı sağlanmasa, uçurumu verəcək ki, gedir də. Çox sağ olun. Cavad bəy, eşləşirsiniz? Bəli, bəli.
Cavab Bey, Əzərbaycan qarşı istintaq və məhkəmə araşdırması nə dərəcədə obyektiv aparıldı? Məhkəmədə onun cinayət törətdiyi sübut olundu mu? Bayaq Lamiyə xanım qeyd elədi. Yəni ona verilən ittihamlar həqiqətən də gülməlidir. Ona ittiham verilir ki, o Qafqaz Media Təşkilatının rəhbəri olaraq qrant müqavilələrini üzrə vəsaitlər üzrə o husus sahibkarı ona məşğul olubdur, qeydə aldırmayıbdır. Amma açıq-aşkar sənədlərlə də və bunu Anar Orozov özü də deməli təsdiq eləyir, təşkilatın rəhbəri o olubdur, müqavilələrə hamısına o imza atıbdır, yəni maliyyə məsələləri ilə o məşğul olubdur və bundan da əlavə, ümumiyyətlə, qrant müqaviləsinin qeydə alınmaması cinayət məsuliyyətinə səbəb olmur. Bundan artıq Avropa Məhkəməsinin bir qərarı da var. Rəsul Cəfərov Azərbaycana qarşı. Yəni, bu ittihamlar hamısı gülməlidir və Əziz Orucova isə ümumiyyətlə aidiyyatı yoxdur. Çünki o heç vaxt o təşkilatın rəhbəri olmayıbdır, heç bir müqaviləyə qol çəkməyibdir, heç bir deməli, maliyyəni qəbul eləməyibdir və təşkilatın rəhbəri heç vaxt olmayıbdır. Məhkəmədə dindirilən şahidlərin heç biri onun əleyhinə ifadə vermədi. İttiham şablon ittiham olubdur və məhkəmənin hökmü isə birə bir olaraq təəssüflər olsun ki, ittiham aktının bu copy-paste deyirlər də buna, yəni köçürülməsi olubdur. Təəssüflər olsun ki, bütün bunlardan əlavə onun əvvəlində açıq-aşkar cinayət məcəlləsinin 192-ci maddəsinin tərkibi də olmuşdur. Çünki bu maddə ona verilən ittihamın təsdiq edici əlamətləri ilə bağlı 2 may 2016-cı ildə artıq dekriminalizasiya olunubdur. Yəni, məhkəmə araşdırılması, istər istintaq araşdırılması açıq-aşkar qanunsuzluqlarla keçirildi və bizim heç bir vəsadətlərimiz təmin olunmadı. Bayaq Lamiyə xanım düzgün olaraq qeyd elədi ki, ədalət mühakiməsi baxımından bir biabırçı bir məhkəmə prosesi idi. Və sonuc olaraq da verilən cəza ümumiyyətlə heç nəyələ izah olunası döyüldü. Yəni, bu olmayan əmələ görə verilən cəza isə tamamilə adekvat deyildi. Yəni, heç o cəza baxımından hökumət, məhkəmə, yəni biz bunu, bu qərarı siyasi qərar hesab eləyirik, ona görə hökumətin adını çəkirik burada. O cəzanı daha yumşaq eləyə bilərdi. 6 ilə azadlıqdan məhkəmə cəzası olmayan cinayətə görə bu tamamilə absurd, ağla sığmayan bir şeydir. Bəli, buyurun. Cavad bəy, Əziz Orucovun qarşıdakı məhkəmələrində müdafiəsi ilə bağlı növbəti addımda nələr olacaq? Biz artıq onun həbsi ilə bağlı Avropa Məhkəməsinə müraciət eləmişik. Onun şikayəti qeydə alınıbdır və prioritet də istəmişik ki, onun işinə prioritet qaydada baxılsın. Lakin hələ ki, onunla bağlı bir cavab olmasa da yenə də ümid eləyirik ki, bu məsələyə Avropa Məhkəməsi növbədən kənar olmasa da, amma daha bir tez bir müddətdə baxmağa başlayacaqdır. Qalan məsələlərlə bağlı bu hüquqi müdafiə tədbirlərimizi biz həyata keçiririk. Apellyasiya Məhkəməsinə müraciət eləmişik və yenə də biz Əziz Orucovun hansısa məhkəmə mərhələsində bəraət də olmasa, amma həbsdən azad olunmasına böyük ümidlər bəsləyirik. Lamiyə xanım, biz bilirik ki, həbs olunan jurnalistlərin müdafiəsi ilə bağlı beynəlxalq media təşkilatları çox ciddi iş aparıblar və bunların praktik nəticələri ortadadır. Bəs Əziz Orucovun müdafiəsi ilə bağlı bu işləri necə qiymətləndirirsiniz? Mən deməzdim o qədər yüksək səviyyədə Əzizin müdafiəsi olubdur, yox. Qismən görülən işlər var, həm ölkə daxilində, həm ölkə xaricində görülən işlər var. Məsələn,
Şennakın Azərbaycana gəlişi və şəxsən Əziz Orucovla görüşü çox belə müsbət aldı. Və eyni zamanda Amnesty International-da Əzizin adının çəkilməsi və qeydə alınması çox müsbət aldı. Ancaq hər halda bunu daha da qabartmaq lazımdır, daha da böyütmək lazımdır. Bir ölkənin jurnalisti kanal rəhbərinin həbs olunması əslində böyük ajotaj doğuracaq bir hadisədir. Bunu mümkün qədər böyütmək, şişirtmək və dünya ictimaiyyətinə çatdırmaq lazımdır. Həm ölkə daxilində bunun üçün çalışmaq lazımdır ki, böyüsün, deməli, hadisə ictimailəşsin, bütün dünya çarxından qaldırılsın. Həm də digər ölkələrdə də. Çünki bilirsiniz, bu elə bir şeydir ki, bugün mənim başıma gəlir bu hadisə, sabah sizin və digərlərinin başına gələcək. Yəni, heç kəs bundan sığortalanmayır. Heç kəs əmin deyil ki, sabah evdən çıxarkən yolda onu da həbs edib, sadəcə olaraq hər hansı bir cinayətə bənzədilər həbs ediləcək, yəni garanti altına alınmıyor da. Mən hər halda istəyərdim bu daha da böyüsün nə baxımdan, yəni müdafiəsi və Avropada müdafiəsi daha da güclü olsun. Ümid edirəm ki, bunun üçün jurnalist dostlarımız və eyni zamanda bizim hörmətli vəkillərimiz əllərindən gələnləri edəcəklər. Hörmətli izləyicilərimizə bir daha çatdırmaq istəyirəm ki, bugün həm də Əziz bəyin doğum günüdür. Lamiyyə xanım, biz gördük ki, kanal olmuş təzyiqlərə, təqiblərə baxmayaraq fəaliyyətini davam etdirir. Çətin deyil ki? Çətinlik sadəcə olaraq Əziz bəyin bizim komandanın başında olmamasındadır. Yəni, tək çətinliyi onda görürük. Çünki, baxın, ailədə sırf ailəni götürək. Ailənin başçısı əgər ailənin üstündə olmayanda hər tərəfdən çətinlik gözləşirsən. İş də onun kimi bir şeydir. Yəni, kanalın rəhbəri başımızda deyil. Bir balaca çətinliklərimiz olur. Məsləhət almaq anlarımız olur. Ehtiyac duyuruq ki, məsələn, bu işi görərkən görəsən Əziz müəllim necə belə görərdi, hansı məsləhətini verərdi. Ancaq digər bir tərəfdən çətinliyimiz o yoxdur. İlk günlərdə çətinlik yaşayırdıq, çünki bilirsiniz, avadanlıqlarımızı müsaitlər elədilər, ofisimizi bağladılar, çox təəssüflər olundu. Ancaq sonradan biz ayağa durduq və dedik ki, irəli getmək lazımdır. Baxmayaraq bizim kameralarımız alınıb, çox maksif telefonlarla hər şeyi çəkmək olur, montaj eləmək olur. Əziz müəllimin də tək xahişi odur ki, sadəcə olaraq irəli baxın, heç vaxt arxaya baxmayın. Arxaya baxsanız uzayacaqsınız, dedi. Və biz önümüzə baxaraq işimizi davam etdiririk. Və inşallah Əziz müəllim də çıxanda heç olmazsa bizə desin ki, bərəkəli uşaqlar, mən siz də yaxşı işləmişsiniz, adımı uca tutmuşsunuz. Ümid edirəm ki, həqiqətən də o sürəyimizə vuraraq bizə havalı sesini deyəcək. İnşallah. Cavad bəy, son olaraq sualım sizədir. Əziz bəyin hər hansı bir əfsiyasına salınması mümkündürmü? Təbii, bu mümkündür və həf səlahiyyəti dövlət başçısına aiddir və bunun üçün yəni müraciətin özü tərəfindən edilməsi şərt deyil. Bunu müdafiəçiləri də edə bilər və bizdə olan məlumata görə yəni yerli hüquq müdafiəçiləri bununla bağlı müraciət eləyiblər və hər hansı bir əfv fərmanı olarsa Əziz Orucovun adının orada olması istisna deyil. Çox sağ olun Cavad bəy, çox sağ olun Lamiyyə xanım, sizlərə öz təşəkkürümü bildirirəm. Hörmətli izləyicilər, bununla da verilişimizi baş çatdırırıq. Bizim bu həftənin 6-cı günü bir daha siyasi məhbusları tanıyan adlı verilişimiz olacaq. Qonaqlarımızın kim olduğunu görmək istəyirsinizsə, Objektiv TV-nin Facebook və YouTube səhifələrini izləyin. Sağ olun, sağ olun, qalın.